Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bugün Şərqdə ilk demokratik respublikanın Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 ili tamam olur. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ilə itirilmiş dövlətçiliyimizin bərpası reallaşdı. Eyni zamanda Azərbaycan Xalq Cümhuriyyətinin yaranması xalqımızın tarixində ilk dəfə demokratik prinsiplər əsasında müstəqil Azərbaycan dövlətinin, hökumətinin yaranmasının əsasını qoydu. Bugün Şərqdə ilk demokratik respublikanın Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 ili tamam olur. 101 il öncə vətənpərvər Azərbaycan ziyalıları yoxdan bir dövlət qurdular. O dövrdə sahəsi 114 min kvadrat kilometr olan Xalq Cümhuriyyəti müsəlman dünyasında ilk parlamentli demokratik respublika idi. Azərbaycan Xalq Cümhuriyyətinin qurulması 28 may 1918-ci ildə Tiflis şərqindəki Qafqaz canişinin binasında Məmmədəmin Rəsulzadənin sədri olduğu Azərbaycan Milli Şurası tərəfindən bəyan edildi. 1918-ci ilin mayın 28-də Azərbaycanın istiqlaliyyətinin elan edilməsində, Xalq Cümhuriyyətinin təşəkkül tapmasında və fəaliyyət göstərməsində Cümhuriyyətə rəhbərlik etmiş şəxslərin, Məmmədəmin Rəsulzadənin, Əlmərdan bəy Topçubaşovun, Fətəli xan Xoyskinin, Həsən bəy Ağayevin, Nəsib bəy Yusif bəylinin, Səməd bəy Mehmandarovun, Əliağa Şıxlinski və başqalarının böyük xidmətləri olub. Bu görkəmli dövlət xadimlərinin, vətənpərvər ziyalıların, peşəkar hərbiçilərin adları xalqımızın yaddaşına əbədi həkk olunub. Azərbaycan Xalq Cümhuriyyəti Avropanın demokratik dəyərləri ilə şərq mədəniyyətinin xüsusiyyətlərini üzvü şəkildə birləşdirən yeni dövlət və cəmiyyət nümunəsi idi. AXC-nin qurulmasına dair Milli Şuranın istiqlal bəyannaməsində deyilirdi. Bugündən etibarən Azərbaycan xalqı hakimiyyətə malik olduğu kimi, Cənub-Şərqi Zaqafqaziyanı əhatə edən Azərbaycan da tam hüquqlu müstəqil bir dövlətdir. Azərbaycan Xalq Cümhuriyyətinin 101 ilinin tamam olması münasibəti ilə ictimaiyyət nümayəndələri və partiya nümayəndələri Məmmədəmin Rəsulzadənin Novxandakı abidəsini ziyarət ediblər. Bugün Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 illiyi münasibəti ilə ictimai siyasi fəallar, müxalifət partiyalarının nümayəndələri Məhəmməd Əmin Rəsulzadənin Novxanı qəsəbəsindəki abidəsini ziyarət edirlər. Azərbaycan xalqı yenə də həmin dəyərlərə sadiqliyini təkcə sözdə, əməldə, sözdə deyil, həm də əməldə göstərəcək. Türkiyədə bu günü bizimlə birgə bayram edib. Dünən gecə İstanbul körpüləri Azərbaycanın bayrağının rənglərinə büründü. İstanbulun rəmzlərindən hesab edilən 15 iyul şəhidləri Fatih Sultan Məhməd və Yavuz Sultan Səlim körpüləri Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 illiyi münasibəti ilə dövlət bayrağımızın rəngləri ilə işıqlandırılıb. İstanbulun tarixində ilk dəfə olaraq hər üç körpü Azərbaycan bayrağının rənglərinə bürünüb. Körpülərin işıqlandırılması Azərbaycanın İstanbuldakı Baş Konsulluğunun təşəbbüsü, Türkiyənin Avtomobil Yolları Dövlət Müdürlüyü və İstanbul Valiliyinin dəstəyi ilə baş tutub. Qeyd edək ki, bundan əvvəl Respublika günü münasibəti ilə yalnız Fatih Sultan Məhməd körpüsü iki dəfə Azərbaycan bayrağının rənglərində işıqlandırılıb. Rusiyada həbs olunan jurnalist Fuad Abbasov Azərbaycana əvvəlcədən bildirildiyi kimi mayın 28-də deportasiya olunmayacaq. Vəkili Teyyub Şərifov bildirib ki, jurnalistin Rusiyadan deportasiya edilməsi ilə bağlı qərardan Moskva vilayət məhkəməsinə şikayət verildiyi üçün onun deportasiyası qeyri-müəyyən vaxta qədər təxirə salınıb. Həbsdə olan Fuad Abbasov Azərbaycana deportasiya olunmayacaq.
Bu barədə məlumatı Fuad Abbasovun vəkili Teyyub Şərifov bildirib. O deyib ki, jurnalistin Rusiyadan deportasiya edilməsi ilə bağlı qərardan yuxarı instansiya məhkəməsinə şikayət verildiyi üçün onun deportasiyası qeyri-müəyyən vaxta qədər təxirə salınıb. Stat. Fuad Abbasovun deportasiya edilməsi ilə bağlı Ximki şəhər məhkəməsinin qərarından Moskva vilayət məhkəməsinə apellyasiya şikayəti vermişik hələlik. Lakin məhkəmə iclasının vaxtı təyin olunmayıb, ancaq bu şikayətə baxıldıqdan sonra məhkəmə Fuadın Azərbaycana deportasiyasının qanuni olub-olmayacağı barədə qərar verəcək. Statın sonu. Qeyd edək ki, Fuad Abbasov mayın 16-sında Moskva vilayətinin Ximki şəhərində saxlanılıb. Ximki şəhər məhkəməsi onun Rusiyada yaşamaq haqqı icazəsi ləğv olunmasına baxmayaraq, vaxtında ölkəni tərk etmədiyi üçün deportasiya olunması haqqı qərar çıxardıb. Fuad Abbasov hazırda Moskva vilayətinin Karalyov şəhərində yerləşən miqrantlar üçün xüsusi saxlanma məntəqəsində saxlanılır. Azərbaycanın Gürcüstanla sərhəddində hazırda mübahisəli ərazi sayılan zonada yerləşən qədim Alban məbədi Keşikçi dağ barədə mübahisələrə Gürcüstanın sabiq prezidenti Saakaşvili də münasibət bildirib. O, bu məsələyə görə Gürcüstan hökumətini itham edib. Sabiq prezident Gürcüstanla Azərbaycan arasında məqsəd yönlü şəkildə gərginlik yaradılmağa çalışdığını deyib. Hətta bu hökumətin şərtləri daxilində belə David Qariçi məsələsi üzrə müzakirələrə qoşulmağa hazıram. Məlumata görə bu bəyanatla Gürcüstanın sabiq prezidenti Mixail Saakaşvili çıxış edib. O bildirib ki, müzakirələr hər iki tərəfin marağına uyğun aparılmalıdır. Saakaşvili məsələnin həllinin uzanmasında Gürcüstan hökumətini itham edib. O deyib ki, hakimiyyət dəyişəcək, amma Gürcü və Azərbaycan xalqları qalacaq. Bu iki xalq qardaşdır və bu qardaşlıq tarix boyu dəfələrlə sübut olunub. Sabiq prezident Gürcüstanla Azərbaycan arasında məqsəd yönlü şəkildə gərginlik yaradıldığını deyib. Ermənistanın din xadimləri dini bir kənara qoyub siyasətlə məşğul olmağa başlayıblar. Yaxın Şərqdə yaşayan ermənilərin katolikosu 1-ci Aram Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ bölgəsini Ermənistana birləşdirməyə çağırıb. Erməni katolikosu Qarabağı Ermənistana birləşdirməyə çağırdı. Bu barədə Nezavisimaya qəzeti məlumat yayıb. Nəşrin yazdığına görə, Patriarxın Livanın Antilyas kilsəsində verdiyi moizənin mətni Klikya Patriarxının Facebook səhifəsində dərc olunub. Klikya katolikosu Qarabağ məsələsində istənilən güzəştin Ermənistanın müstəqilliyi baxımından yol verilməz olduğunu bildirib. Bütöv və Birləşmiş Ermənistan ideyasının gerçəkləşdirilməsi Qarabağın Ermənistana birləşdirilməsi ilə başlayacaq deyə katolikos deyib. Bakıda daha bir süpürgəçi qadını avtomobil vuraraq öldürüb, faktla bağlı araşdırma aparılır. Paytaxtın Sabunçu rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Məlumata görə, səhər saatlarında Koroğlu metro stansiyasının yaxınlığında yol kənarını təmizlik işləri aparan 1945-ci il təvəllüdlü Hürün Namaz qızı Aslanova, Günil Taryel qızı Fəramovanın idarə etdiyi Volkswagen Polo markalı avtomobillə vurub. Hür Aslanova aldığı xəsarətlərdən hadisə yerində keçinib. Bax belə, bugünlük bizdən bu qədər. Hər gün ölkə gündəmində və dünyada baş verən hadisələrdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və kanalda gedən verilişlər, xəbərlər barədə daha çox insanın xəbər tutması üçün paylaşın. Hələlik!